Salam əziz və hörmətli müəllimlər, 2022-yə hazırlaşanlar, müəllim olmağa çalışanlar, hər birinizə uğurlar arzulayıram. Müəllimlə kanalımıza abunə olaq, kanalımızı böyüdək, suallar görürsünüz deyə söz verdiyim kimi davamlı şəkildə gəlir. Yenə deyirəm ki, yeni qoşulanlar üçün səsli videolara baxın, xəbərdar olun ki, bu suallar nədən söhbət gedir, yəni bu suallar görünmüş suallar deyil. Bunlar işləmək vacibdir və bunlar işləyəndə bizə xeyri çox olacaq. Çalışın, sualları özünüz yazın. Deməli, müəllimlər, belə bir sual var. A, C, B üçbucağıdır. Buradan bir dənə bura M, N çəkilibdir. Burada D nöqtəsi. Buranı da yarıya bölür, buranı da yarıya bölür. Deməli, CD 18-dir, AB 24-dir, M-in sual. Bucaq ADC 90 dərəcə. Deməli, müəllimlər, aşağıda yazmışam belə. Müəllimə, bax, bu 90-ın, bu 90, 90 dərəcədir, orada görürüz. Bunun paralelini çəkmişəm bura. Niyə çəkmişəm müəllimlər? Elə bilirsiniz, bax, bu qıraqdaş düz bucaqlı üst bucağa basa, onda bu onun orta xətti olur. Niyə? Çünki bu buna paraleldirsə və bu tərəfi yarıya bölürsə, avtomatik fəal istəyərimizə bu tərəfdə yarıya bölür. Onda bura olur AA, buranın özü vermiş ki, BB. Və bura 12-dirsə, X 18-dirsə, avtomatik olur ki, bura 18 idi, arı CD orada vermişdi. O zaman bu bunun ortaqası bura 9 olur. Və buradan nə eləmişəm? Və buradan nə eləmişəm? O zaman bu aşağının bütövün cəmi neçə idi? Bax, bura 24 idi də. Buranın cəmi 24 idi. Yəni 2A, AAA, 2-sə qədər 2B barabər 24, A plus B barabər 12. O zaman bax, bura, deyəsiz, burada düzəltmişəm, xəttləmişəm. Yəni bax, bura. Kvadrat aldığım yer oldu 12. Bura oldu 9. Bura oldu 9. Məndən də soruşur, nəyi emini? Yəni bu xətti soruşur. Pifaq ort yarı emindən 2-sin kvadratı, yəni bura barabər. Buranın kvadratı 12-nin, sürət 9-un kvadratı, nəhayət alınır 15. Sualları özünüz yazmağa çalışın. Növbəti sual. Bu sualların hamısı çətin və maraqlıdır. Heç bunları boşlayıb keçim deməyin. Növbəti sual göstərir ki, yarım çevrə sökənən bucaqdır. 90 dərəcədir. 90 oluna bilir, görə bilir yarım çevrə. İçində bir dənə düz bucaqlı çəkilibdir. Deyir ki, 7, yəni bura. 10-dur, aşağıda çəkmişəm. BF5 olarsa radius soruşur. Sual aşağıya köçürmüşəm. Bura 10-dursa, bura ümumi radius dağırı. Mərkəzdir də bura, yarım çevrə sökənində 90-sa bura mərkəzdir. Bura 10-dur, sonra bura R çıxaq 10-dur. O zaman bura R çıxaq 10-sa bura da R çıxaq 10-dur. Buranın özü 5 vermişdi, BF-i gözü 5-dir. O zaman bura da radius olduğuna görə bura da olur R çıxaq 5. İndi bax, bu düz bucaqlı üç bucaqdan, bax, bu düz bucaqlı üç bucaqdan, yenə düz bucağa gəlibdir. Bunun kvadratı, üstə gəlib, bunun kvadratı, barabərdir bunun kvadratı. Buradan R tapılır ki, 25. Əslində, burada 2 köç tapılır müəllimlər, amma biri mənfi alındığına görə buranın üçün ödəməyəcək. Bu belə. Üçüncü sual müəllimlə. Bu da qəşək və maraqlı sualdır. Deməli, görürsünüz də burada belə bir çevrədir. Belə şəkil bir çəkə bilərəm. Bu kvadratdır. Tərəfi 1-dir. Buradan gəlir x bax belə. Toxunub belə keçir bu tərəfinə. X-in elə üzvünün onu soruşurdur. Aşağıda yazmışam. Görəniz yazmışam. Yenə də. Bura 1-dirsə kvadrat tərəf. O zaman bura da 1-dir. Biz sizə xaricdən işlə toxunan çəkilsə, toxunma nöqtələrinə qədər məsafələr 1-dir. O zaman onda bura da 1-dir. Bax, bura qədər 1-dir. Bura ümumiyyətdə x ilə onda olur, bura x minus 1. Və bu da toxunanlardır da. Bura x minus 1 isə, bura da x minus 1-dir. O zaman bu tərəf 1 olmağına görə, bura x minus 1-sə, bura 2 minus x olacaq. Videonu yavaşdırıb, özünüz baxarsınız. Deməli, onda pifaq ort yarımına görə buranın kvadratı və bu balaca üst bucaqdan, baba. Buranın kvadratı. Üstə qələk, buranın kvadratı, bərabər bu x-in kvadratına. Buradan x tapılır ki, 1 tam %25. Ümumi x-i hava buradan, bura qədər. Növbəti sual, bu da maraqlı sualdır. Bu qayda demişəm, burada bunu heç mən yadda sağlasın. Deməli, 10-un kvadratı üstə qələk, 11-in kvadratı üstə qələk, plus, plus, nəhayət 50-in kvadratına qədər deyir hesabla. Məlumlə, belə bir şey yadda sağlasın. Birdən başlayanda arıcılıqla 1-in kvadratı üstə qələk, 2-in kvadratı üstə qələk, 3-in kvadratını, nəhayət, nəhayət, n-in kvadratı, onda belə bir düstur var. N vuraq, n plus 1, 2n plus 1 bölək 6. Bunun çıxarışını da mən verə bilərəm, amma burada vaxt yoxdur. Ona görə mən bu ifadəyə, həmin bax-bax bu ifadəni 9-a qədər, çünki bu 10-a qədər daxırı, 9-a qədər əlavə eləmişəm və çıxmışam. Ondan sonra indi mən bunu 1-dən 50-yə qədər hesablaya bilərəm. Bu düsturu tətbiq edirəm, 1-dən 50-yə qədər. Bax, bax, bu düsturu. Yəni, 50-dən 50 sayı, 50 vuraq 50 plus 1, 2 vuraq 50 plus 1 və çıxaq, axırda bunu hesablayıram də, bax, bu çıxdığımı. 1-dən 9-a qədər də çıxmışdım, bunu çıxıram, yəni bunu da hesablayıb, bunu da hesablaya bilirsiniz, çıxada bilirsiniz. Alınış 4242640. Bax, çox maraqlı sual, bax, bu qaydan yadda saxlayırsınız. Nəhayət. Belə bir dənə, bax görürsünüz də, düz bucaqlıdır, böyük düz bucaqlı. Üç sənə düz bucaqlı yanılıb. Bu da düz bucaqlıdır. Bu da, bu da düz bucaqlıdır. Və bu düz bucaqlı, bax, buradan qırmızılamışam. Buradan bura qədər 7-dir. Buradan bura qədər 8 olarsa, bax, bunun sahəsini istəyir, bu düz bucaqlı sahəsini. Aşağıda yazmışam.
Necə yazmışam? Bura bir y desəm hamısı bir-birinə paralel bir y olur. O zaman bura x demişəm, bura x'dir. Buradan bura qədər 8 idi. Bura x-dir, bura 8 minus x'dir. Baba buradan bura qədər. O zaman eyni hadisə burada da baş verir. Və onda bura, buradan bura qədər neçə idi? 7 idi. Bura 8 minus x demişsə bura olur x minus 1. Bura da olur 7. Onda burada həmin şey. Və buradan hamısını sahələr yazmışam. Və bir dənə o bu qrafdakın sahəsini x minus 1 vuraq y bərabər 28 özü vermiş daha göstərmə üstündən. Bir də bu tərəfdə verilən sahəsini də yazmışam. X y buranda sahəsi var daha 35. Bu iki tənlikdən tapmışam x çıxar y və bunu bu açmışam 28-dir. Bu x y yerinə qoyanda y tapılır 28, x də tapılır 5. Mənə bu cüzdanın sahəsini soruşur, gətirib yerinə qoyanda yəni bu cüzdanın sahəsi nədir? Y vuraq 8 çıxar x-dir. X y də yerinə qoyanda tapılır ki 21. Çalışın özünüzü yəni deyirəm hesablayın. Bu sualda deməli belədir. Bir dənə bayaq kimi yarım çevrədi, xətt və yarım çevrədi. İçində bir dənə də çevrədi. Buradan bura bir dənə toxunan kimi bir şey çəkilir. Yəni içindəki çevrəni toxunandır belə deyək 90 özüdür. Deyir ki deməli bizdə buradan yenə də radius soruşur müəllimlər. Mən deməli belə eləmişəm altdakında. Bunu buradan gətirmişəm bura 90 yerində idi də. Bu çevrənin nəyini çəkmişəm radiusunu. Diametrini, bak bu çevrenin, çünkü mərkəz özü vermiş, diametrini çəkmişəm. Və bak bu çevrenin, balaca çevrenin deyirəm, buradan bura radius düzdür, bak buradan bura radius. Onda bura da bura bərabərdir, bak buradan paralel çəksəm, bura bura, bura R yazmışam. Və bak bu iki R böyük çevrenin, bak bu böyük çevrenin, bu radius olduğuna görə, elə bu iki R böyük çevrenin de radius. O zaman bura da iki R olur. Yəni olur ki, bura iki R, bura R, bura 9. Yenə deyirəm, bura 2 er, bura er, bura 9. Pifagor teoremi tətbiq eləmişəm. Er tapılır ki, 3 kök altında 3. Çalışın, özünüz yazın yenə də. Belə məlumlar, 6 dənə sual idi. 1, 2, 3, 4, 5, 6. Həni, hamısını dedik, səhirləmirəmiz. Məlumlar, abunə olaq, abunə olmağı unutmayaq. Kanalımız böyüsün. Suallar qəbula kimi davamlı şəkildə gələcək. Əgər bir başqa problemimiz də olmasa söz verirəm ki, qəbula kimi davamlı şəkildə gələcək suallar. Amma çalışın bunları özünüz yazın. Bunlar heç asan sual deyil. Bunları belə qoyub hansısa bir müəllimə söz verirəm ki, özü sərbəst yazsa əlbəttə hamısından söz getmir. Bəlkə də burada 20 sualdan nə bilim bir ikisini yazar. Görün qəbulda deməli eyni hadisə baş verir. Ona görə bunları əvvəldən yazmaq lazımdır. Çox sağ olun. Hər birinizə uğurlar. Kanalımıza abunə olmağı unutmayaq, paylaşmağı unutmayaq. Sağ olun.